Salam, hamıya salamlar deyirəm. Əsasən də Bandikamdan məni izləyənlərə salamlar. Gördüyünüz kimi mən Minecraft 1.0 oynayıram. Bunun effekti də çox yaxşı deyil, amma niyə oynayaq da. Gördüyünüz kimi burada bir dənə hələ ki planlaşdırıram ev tikmək. Belə bir dənə meşə, təmiz meşə. Təmiz meşədə ağaclıq. Daha doğrusu, bu oyunu mənə öyrətmək istəyən, əsasən qardaşıma təşəkkür edirəm ki, mənə Minecraft oyununu tanıtdı və Minecraft oynamağı öyrətdi. Nə sən də danışalım. Aha, indi odunları qıraq. Bəli, mən YouTube'da bunu yerləşdirdikdən sonra adını siz nə qoyacağam? Adı Minecraft Azərbaycan Fuaddır. Girin, əsasən də like eləyin və baxın. Bir dəqiqə, indi mən gözəl bir mahnı qoşmaq istəyirəm. Bilmirəm, qoşsam səsi düşəcək ya yox, düşməyəcək. Görün da. İndi mən ağacları qıracağam. Yüngülvari bir ev tikmək istəyirəm. Burada zombi bağlamışam ki, zombilər olmazsa yoxsa işim çətin olar. Zombi açıq olsa yox. Düzün deyim, əsasən elə zombilərdən özüm qorxuram. Qalanlı zombi çıxan kimi resmi diksinirəm. İndi biz odunları alaq. Tam tamına 64 dənə. Gedək bir dənə ağacına olmayaq. Su qırağında ev tikmək istəyirəm. Suyun qırağında daha doğrusu. Yanında ağaclar olsun ki, ağaclar ev tikməyimə mənə kömək eləsin. Bu su biraz balacadır. Görməcə. Aha, itlərə bax, itlərə bax. İtlərə yemək vermək lazımdır ki, mənlə dostluq eləsinlər. Üf ya, nə vaxt tapacam yemək. Amma hara gəlmişəm, itlər məskəninə gəlmişəm, inək məskəninə gəlmişəm. Biraz dərin meşələrə gəlib çıxmışam. Aha, dərin görüşənə buradan. Özüm. O görürsən, sürətli qaçmaq nədir? O, görüşən bilmir. Deyə görüşənə. Ayda, yəni görməcə. Dostlar, qaranlıq düşür, mənim yəni qorxulu günlərim başlayır. Orada iki dənə qoyun öldürək. Yatmağımıza. Öldü. Hə işte, səni öldürəcəm. Bir de evimi qurun. Hayda, hardan tapacağım mən belə yeri? Elə bil ki, dümdüz oyuna başlayandan meşənin ortasından başlamışam. Deyəsən tapdım. Bax, təxminən fikrimdə tutduğum yer belədir. Görüm arada qura bilərəm bunu. Elma bax. O adada da qura bilərəm, amma ada biraz uzaqdır, yəni dənizin içindən gedib gəlmək var. Bir dənə hələ özümə qəşəng yer tapa bilmirəm ki, ev tikədə bilmirəm. Oha, hara girdim ha? Bu meşələr də pis meşədir. Doğrudan mənim yadımdan çıxdı öz adımı təqdim eləməyə. Mənim adım Fuaddır. Oyunçumun isə adını hələ qoymamışam. Steve'dir oyunçunun adı. Steve. Gözlüyüm də görüm oyunçunun adı görsənir. Görsənmir. O öz oyunçunun adı ad qoymalı. Təxminən olaraq belə yerdə bir dənə ev tikməyə lazımdır. Mesela elə bil ki oyun donur. Yəni mənə elə gəlir. Elə ki oyun donur. Bir dənə kiçik ev tikək burada. Ay ay. Biraz arxadan tikəcəm ki çıxışı yaxşı olsun. Burada çıxan kimi birbaşa suya tullanacaq. Mən bu oyunda qərar vermişəm ki ağzıma söyüş almayacağam. Yəni çox insan izləyə bilər, bəziləri bu söyüşə hissə pis ola bilər. Ona görə ağzıma söyüş almaq istəmirəm. Ayda bu tez işlədə. Aha. Elə. O qalxdı. İkiləşdirir. Bir dəqiqə. Hələ bir dənə kiçik yer tikəcəm ki, sığınacaq. Hop, qoyun çıx bayrağa. Davay, çıx. Girməyin lan benim evime, yakarım ha sizi. Bak ona göre. Lan sana söylemiyorum çık. Aa, bir dakika, ben bunun üstünü səhv elədim. Ben bu səhvi düzəldim. Deyəsən əlində olan taxtalar evi tikməyə yetməyəcək. Gedib yeni bir taxta, odun qırmalıyam. Hələ işim çox çətindir. Odun qırmalıyam. Pəncərəni yeni buradan qoyacağım. Pəncərəni tikəcəm buradan. Əziz izləyicilər, mən 5 dəqiqəlik bu pauzaya qoyum, evi tikim, sonra sizinlə yenidən görüşərik. Bəli, gördüyünüz kimi mən oyunuma davam edirəm. Hələlik ki, evin yarısını tikmişəm. Bir müddət sizdən ayrıldım. Amma yenidən sizinlə